B12 vitamin çatışmazlığı bunlara səbəb olur. B12 vitamini insan sağlamlığı üçün ən vacib olan vitaminlərdən biridir. Medisina az xəbər verir ki, B12 eritrositlərin formalaşması, DNT-nin sintezi, sinir sisteminin normal fəaliyyəti üçün olduqca vacibdir. Bu vitaminin çatışmazlığı geriyə dönməz sinir və psixi pozulmaların inkişafına, ağır anemiyaya səbəb ola bilər. Simptomları: yorğunluq, zəiflik, qəbizlik, iştahın azalması, çəkinin azalması, depressiya, yaddaşın pozulması, dezorientasiya, yəni şuurun qarışması, ağız boşluğunda və dildə ağrılar. Faydaları: B12 vitamini hüceyrə yaşlanmasının qarşısını alır. Sinir hüceyrələrini bərpa edir. Orqanizmi ürək və damar xəstəliklərindən, damarları isə iflicə və yüksək təzyiqə qarşı qoruyur. B12 vitamini eyni zamanda karbohidratları enerjiyə çevirir, yağı azaldır. Bu vitamin bədən enerjisini artırdığı üçün halsızlıq və yorğunluğun qarşısını alır. Bu da yemək istəyini azaldır. B12 karbohidratları enerjiyə çevirib, şəkərin sovrulmasını yaxşılaşdırdığı üçün beyin ehtiyacı olan şəkərlə təmin edilir və bu da unutqanlığa mani olur. Döş vəzi, prostat, ağciyər xərçənginə qarşı qoruyucu təsiri var. Sağlam saç, dəri və dırnaq üçün B12 əsas elementdir. Bu vitamin yeni hüceyrələrin yaranmasını və dərinin mütəmadi olaraq yenilənməsini təmin edir. Bəs bu vitamin çatışmazlığı kimlərdə inkişaf edə bilər? Veganlar, pis qidalanan insanlar, həzm sistemində qidalı maddələrin mənimsəmə prosesinin zəifləməsinə görə yaşlı insanlar, mədə-bağırsaq sistemində pozulmaları olanlar, kəskin arıqlayan və ya mədə-bağırsaq sistemində əməliyyat keçirmiş insanlar, bəzi dərman preparatlarını qəbul edənlər, məsələn, qıcqırmaya qarşı, metformin. B12 vitamininin əsas mənbələri isə ət və qaraciyər, yumurta, süd məhsulları və tərkibində çörək mayası olan məhsullardır.